Biz onun özünün qəbulunda olduq, İsa Fidadinin. Bizim sözümüzə baxmır, sözümüzə əhəmiyyət vermir. Sanki belə də olmalıymış. Kanalımıza müraciət edən Bərdə rayonu Gəlini kənd sakini Elşad Abdullayev iddia edir ki, Bərdə rayonu icra başçısı Vidadi İsayev ona məxsus torpaq və dükanları mənimsəyib. Bərdə rayonu Gəlini kənd yol qırağında bizim kəpəz kapretimiz, atama Abdullayev Nəbiyə məxsus olan kəpəz kapreti var və onun yanında kəpəz kapreti ilə bərabər magazini olub, transformator olub, darvazası olub. Yəni, bir obyektə nə lazımsa onlar olubdur. İndiki zamanda onların heç biri yoxdur. Onların hamısını Bərdə rayonu icra başçısı İsayev Vidadi tərəfindən torpaq qarışıq mənimsənib, saxta sənədləşdirmələrlə. Bərdə rayonu icra başçısı İsayev Vidadi və Bərdə rayonu Gərənə kəndinin bələdiyyəsi Ələskərov Əlandar tərəfindən Bərdə rayonu icra başçısı göstərişi ilə Gərənə kəndinin bələdiyyəsi birləşərək torpağımıza, kəpəz kooperativimizə əlimizdən alıblar. Artıq dərəcədə Azərbaycan Respublikasının birinci xanımı Mehriban xanım Əliyevadan, cənab prezidentimizdən çox xahiş edirəm bu işə baxsınlar.